Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron 2 yaşayış kompleksində şəxsi istifadə üçün ideal təmirli 50 kvadrat metrdən ibarət tam qanuni 2 otaqlı mənzil təqdim edirəm sizlərə. Təqdimata başladıq mənzilimizin qonaq otağından. Bir daha qeyd edirəm, mənzil şəxsi istifadə üçün ideal şəkildə təmir olunub. Mənzilin sənədi kupçadır, kupça hazır əldədir və dövlət ipotekasına tam yararlıdır. Mənzildə müəyyən əşyalar qalacaq. Onu inşallah real alıcı ilə danışılacaq. Görürsünüz, belə bir gözəl, səliqəli qonaq otağımız var. Gəlin keçək mənzilimizin əsas giriş hissəsinə. Əsas giriş qapısı bu ərazidə yerləşir. Girişdən daxil olarkən kerama qranit gördüyümüz hissələr hər biri isti döşəmədir. Qarderob şkafı yığılıb bu ərazidə. Sağda mətbəx, sonda sizə təqdim edəcəm. Solda sanuzel. Metlaq olan hissələr hər biri isti döşəmədir. Xırdalan şəhərinin mərkəzi Heydər Əliyev parkının tam yanı, Abşeron İcra Hakimiyyətinin yaxınlığında yerləşir. Kristal Abşeron 2 yaşayış kompleksi. İdeal bir kompleksdir. Bu kompleksin ən ideal cəhətlərindən biri də, üstün cəhətlərindən biri də odur ki, Bakı Sumqayıt sürət qatarına tam yaxınlığıdır. Yəni, buradan sürət qatarı ilə şəhərə cəmi 15 dəqiqə məsafə qət edirsən. Əla bir kompleksdir. Kupçalıdır, kupça hazır əldədir, qeyd etdiyim kimi. Dəyərli izləyicilər, bir daha sizə qonaq otağını təqdim edirəm. Görürsünüz, belə bir gözəl, səliqəli qonaq otağımız var. Mənzilimiz 50 kvadrat metrdən ibarət. Tam qanuni 2 otaqdır. Yəni, kupçada da, texpasportda da 2 otaq kimi qeyd olunub. Və sizə sonda təqdim edirəm mənzilimizin mətbəx hissəsini. Burada isə yerləşir mənzilimizin mətbəx hissəsi. Dəyərli izləyicilər, bina 14 mərtəbədən ibarətdir. Mənzil yerləşir 13-cü mərtəbədə. 2 ədəd sürətli lifti var. Qanuni 2 otaqdan ibarətdir. Mənzildə qalacaq mətbəx mebeli təbii ki. Kombi radiatorlarda aksesuarları hər biri quraşdırılıb, hazır vəziyyətdə. Buradan isə keçirik mənzilimizin eyvan hissəsinə. Eyvan cam balkonla bağlanılıb. Bu ərazidə kombi quraşdırılıb. Çox səliqəli, şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Sürət qatarına tam yaxın bir ərazidə, yəni birbaşa şəhərə sürət qatarı ilə getmək mümkündür. Ətraflı məlumat üçün əlaqə saxlayırsınız, kanalımıza abunə olursunuz, bizi izləyirsiniz. Sizin də satış əmlakınız varsa, buyurub bizə müraciət edə bilərsiniz.